Bəli, əziz izləyicilərimiz, xoş gördük sizləri. Bu günlərim çox xoş təsadüf nəticəsində Natiq qardaşımızla rastlaşmışıq. Mən əminəm ki, o sizin hamınızın sevimlisidir. Həmişə xoş sözləri ilə, yumor hərəkətləri ilə, danışıqları ilə yaddaşlarda qalan bizim sevimlimiz olan Natiq qardaş. İstimaz deyir. Mən özüm qaxlıyam, qaxdanam, amma şəkil obrazında. Yəni, çox adam var ki, elə bilir ki, mən şəkiliyəm. Hətta öz qovmum var ki, spora gidip bana zeyn vurup ki sen her geçen de bitten bir şekil olarsan ha ben koçuz ya burada. Öyle vaxtlarımız olubdu. Ama ben kalktım. Özüm de yani buralarda gördüğünüz gibi buralarda yaşıyorum. Hal hazırda neyle meşgulsun? Hal hazırda müəllimlik edirəm, işləyirəm. Harada işləyirsən? Bu musiqi məktəbində. Musiqi məktəbində müəllim kimi çalışırsan. Ne müəllimisin? Tar. Tar müəllimi. Gələcəkdə fikirlərin var mı Azərbaycan filmlərinə, komik filmlərdə yer alasın bir aktyor kimi? Çağırsalar niyə olmasın ki? Çağırsalar gedərsən. Müəyyən biz çəkilişlərə baxırıq, televizorlarda izləyirik ki, gərəksiz insanlara aktyor kimi basırlar irəli. Bax buna necədir fikrin? Məsələn enerji ala bilmirik, baxa bilmirik, hətta kanalları da çevirəsən. Bilmirəm vallahi o yəqin qismətli olasan da gərək. Şansın gətirə. Ya şansın gətirə ya da ki düzələr yəqin ki. Ama belə belə hələ ki görünmür. Ağ tük olmalıdır. Bəli özü qol yoğunluq, abi yoğunluq, ağ tük olmalıdır. Vallahi nəsib edəsin. Allah hamıya nəsib edəsin. Mavi ekranlarda görmək istəyirik. Sağ olun, sağ da mən əminəm ki inşallah gənclərin Azərbaycanlı sevimlisisin. Aa, bəli, bəli. Hər kəs öz yerində olmalıdır. İnşallah ki hər kəs öz yerində olanda kino da düzələcək, aktyorlar da düzələcək, rejissorluq da düzələcək, futbolumuz da düzələcək, hər şey düzələcək. Prosto sadəcə olaraq hər kəs öz yerində olmalıdır. Rəssam. Deməli, mən 78-ci ildə anadan olmuşam, 1900, yəni eramızdan biraz bir balaca qabaqda. Uşaqlıqdan belə aktyorluğum olub, deyiblər ki, səndə var da bu, var. Səndə təbii aktyorluq var. Nəsə bu Şəhər Hacı Cəlallar klubu, indi siz olduğunuz yerdə klubumuz var idi. Orada başladı konsertlər vermək. Verdi və alındı da. Zona da alındı. Belə ki, arzularım olubdur. İstəmişəm böyük filmlərdə də iştirak edeyim. Çəkinmişəm də, Allah şükürlər olsun. Yəni, öz gücümüzə gəlmişik. Allah sığınmışıq, öz gücümüzə gəlmişik. Nəyə gəlmişiksə. Bu şəkil obrazında yəni aktik. Elə mi? Qoy biz Allah, qardaşım, danışma. Şəkil obrazında da tanınmağıma yəni fəxr edirəm ki, şəkil obrazındayım. Çünki bugünkünün Azərbaycanda 4 dənə əsas ləhcə vardı. Onlardan da biri şəkildir. İndi bu şəkil obrazında hansı bir gülüşü, sevinci yaşada bilərsən izləyicilərimizə? Mənim yəni xoşladığım, mənim sözlərim çoxdur ki, yəni bu cəmaatın dilində qalıb. Bir də fikrim sağa çatdı, söz ildə başa saldı, axırda da bir dənə sifət var idi, dedi ki, fikrim sağa çatdı, yəni sən nə tər adamsan da, yəni dedim, yox, çatmadı, gülmaqdan tər də, bir də dur, texnikumda da ildə iki dəfə qovulmuşam texnikumda, mən səmimiyəm, ildə iki dəfə qovulmuşam, yəni belə, məktəbə getməmişəm, nə mövlə aktyorluqlarla, zanla belə yavaş-yavaş deyək gülə, deyək gülə çəkdim. Sən hər il yox da, ildə iki dəfə qovulurdun. İldə iki dəfə. Yəni, bizdə işdə olan kimi də, birinci rüb, ikinci rüb. İkisində də qovulmuş. Şəkil obrazından sonra çoxu deyir ki, sən şəkildən sonra başqa obrazı oynaya bilməzsən, amma oynaya bilərəm, rahat. Burası sadəcə olaraq indi cəmaat. İstəyir də, şəkil obrazını istəyir, o cür sevir, o cəmaat istədiyi vermək lazımdır. Mən, məsəl üçün, Dostoyevski ilə razılaşmayan adamlardan biriyəm mən. O hansı fikir ilə razılaşmayan? Dostoyevski deyir ki, məsəl üçün, aktyor öz istədiyini oynamalıdır tamaşaçıya. Amma mən deyəm ki, aktyor tamaşaçı istədiyini öz istədiyi kimi oynamalıdır. Çünki bugün tamaşaçı istədiyini sən verməlisin. Mən durum bu deyiqə, burada Leyli və Məcnun oynayayım deyəcəklər, dəlidir. Avalanıb da. Faktdır da bu. Bəziləri mənə qınaq yerinə çəkəcək, amma bu yeri qismət oldu. Evirək sözlərimiz var, qoy danışaq, qoy partlataq özümüzə. Haqsızlıqlar hər bir yerdə var.
bu sənətdə də var. Bax, TikTok'u çox bəyənmir. Mən deyəm ki, Allah TikTok'u yəni icad edən atasına rəhmət eləsin. Nəyə görə? Bugünkü akulalar gizlətənmirlər istedadlı adamları. Özü çıxır, bax, TikTok'da çıxır, göstərir özünü ki, bax, burada bir natik də var, orada bir əli də var, burada bir bəli də var. Məcburdurlar bu deyiqə. Davucu görür ki, tamaşaçı istəyir, millət istəyir, məcburdurlar onu dəvət eləmək özünün yanına. Amma ki, əvvəl elə deyildi, əvvəl hansı kanalı açsan 3-4 nəfər, bəs olun. Mən də çoxu, çoxu soruşur mənim anekdot, amma vallahi mənim anekdotlarım hamısı 18 plus. Elə bir şey 18 minus çıxmayıb da, mən qabağımı eşitməmişəm də qarda. Eşitliklərim hamısı elə, ona görə anekdot ən yaxşı orijinal şəkildən soruşur. Orijinal şəkildən anekdotu daha yaxşı danışam. Mən kitayski şəkildiyəm də, mən canoyu kimsə. Tam orijinallı. Mən buradan bütün yaxşı qardaşlara, yaxşı insanlara, yaxşı Azərbaycan üçün çalışan, millətini fikirləşən, bütün yaxşı qardaşlara, bu qax şəhərindən mi deyək, rayonundan mi deyək, ateşli salamlar göndəriyəm. Və bütün yaxşıların, yaxşı insanların, nə tərdiyimi, Allah İmkanlı qardaşlarımızı töksün ki, qoy bizi bu kasıb millətə də baxsınlar. Biz də bir qabağa gedək, biz də bir inkişaf edək, biz də bir istirahat eləməsiyik da biz də gənclər. Allah şəhidlərimizə rəhmət eləsin. Biz bugünkü gün hamımız şəhidlərimizə borcluyuq. Allah qazilərimizə şəfa versin. Mən əqiqətən də mən səmimi deyənəm ki, mən planlaşdırıydım ki, dedim başqa yerdə işləyim də, Rəsiyyədə dəvət edəyim. Və çox ümidlərim, təəssüflər olsun, kəsilmişdir ki, biz millət olaraq niyə belə interesli millət? Yəni, birbirimizə heç vaxt 4 nəfər birbirimizi tuta bilmərik burada. Elə oldu ki, pandemiya düşdü, gedə bilmədim. Allah qismət eləmədi. Yaxşı da o qismət eləmədi. Dalınca müharibə başladı, mən gördüm ki, mən həyatda yanlışam. Bizim millət kimi millət yoxdur. Bizim millət kimi vətənini sevən, bizim millət kimi özünə hörmət qoyan, bizim millət kimi qeyrətli, bizim millət kimi Azərbaycan xalq kimi xalq yoxdur. Güc birlikdədir. Güc birlikdədir, Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan. Paşı, ermənilər də indi ağlı olsa, ağlı var da yəqin, onlar həmişə bizə üstdən aşağı baxdılar, amma üstdən aşağı baxdılarsa vəziyyətdə bu deyək olardı. Bu deyək baran olardı ki, sülh müqaviləsinə getmirlər. Getməsələr özlərinə ziyanda. Buradan da mən Paşinyan edim, hansıyam ki, Paşinyan yolu azma, caroyu yarama. Yolu azma, dəmir yumruq sənə təpa çatlayacaq bir gün. Fikrim sağacaqdı. Fikrim sağacaqdı. Abı qardaşı yaxşı baxına. Abı qardaşın adı Dəyanət Uğurdu. Demək, bu qardaşın YouTube kanalı var, onu izləyinsin, canozu yarama. Çünki bax, izləyin, şəhidlərimizi tanıyın, Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizi tanıyın, yəni onlarla əlaqəli videolar çəkin. Yaxşı qardaşlardan biridir. YouTube kanalında dəstəkləməyi unutmayın. Fikrim sizə çatdı, canozu yiyin. Çatar inşallah. Çatar inşallah.